Yani Hıkkı dindirilirken gece saatlerinde dindirilip saat 2'den 4'e kadar, burada çoğu kanun bozulması, zerre olmadan ceza saat ceza saatlerinde dindirilip ve siz de olmamışsınız orada. Devlet hesabına tayin edilmiş vekil olur ve vekilden de narazılığı var ki her hansı bir onunla konfidansiyel söhbət eləmiyib, ona hüquqlarını izah etmeyip yarı yuxulu halda ifadə verir ve hal-hazırda o ifadəsindən imtina edib. İlkin ifadəyə çağrılan zaman, daha doğrusu həbs olunan tutulan vaxtı ağır, yəni boğaz xəstəliyindən əziyyət çəkildi, kəskin boğaz ağrıları var idi və temperatur var idi. Baxmayaraq, hətta polisdə orada ona dərman da veriblər ki, temperatur düşsün. Buna baxmayaraq, yəni temperatur vəziyyətdə gecə saat 11-ə qədər indirilir.